Ermənistanın Zəngəzur rayonunun Dığ kəndindən olan iki gənc, Karen Armenoviç Cangiryan və Andrey Armenoviç Qiyaguntsun iyunun 6-sında saat 01:20 radələrində Azərbaycan ərazisinə keçiblər. Qısa müddət sonra 6 iyunda Azərbaycan onları geri təhvil verib. Axar TV xəbər verir ki, onların geri təhvil verilməsindən sonra bəzi erməni sosial şəbəkələri və mediasında güya bu gənclərin azərbaycanlılar tərəfindən qaçırıldığı iddiası ortaya atılıb. Ciddi şəkildə təbliğ edilən böhtana isə Ermənistan Milli Təhlükəsizlik Xidməti reaksiya verib. Rəsmi açıqlamada bildirilib ki, onlar ev heyvanlarını axtararkən azıblar və duman səbəbindən yolu tapa bilməyiblər. Onların Azərbaycanlılar tərəfindən oğurlanması ilə bağlı yayılan məlumatlar həqiqətə uyğun deyil. Rəsmi məlumatda qeyd olunub. İki ölkə arasında son gedişatı şərh edən Real Partiyasının sədri Natiq Cəfərli bildirib ki, həm Nikol Paşinyanın Azərbaycan xalqına Qurban Bayramı təbriki, həm də Azərbaycan ərazisinə azaraq keçmiş iki erməni yeniyetmənin bir neçə saatdan sonra ailələrinə geri qaytarılması çox yaxşı addımlardır. O qeyd edib ki, bölgəmizdə şimal küləyinin əsməsinin qarşısını ancaq belə addımlar, sülh müqaviləsinin imzalanmasından sonra Türkiyə ilə Ermənistan sərhədinin açılması ala bilər. Türkiyənin bölgədə daha da güclənməsi şimal küləyinin qarşısını kəsən divardır. Ermənistana bizim bölgədə təhlükəsizlik çətirini Rusiya, Fransa, Hindistan və sair verə bilməz. Belə zəmanəti ancaq Türkiyə-Azərbaycan tandemi təmin edə bilər və rəsmi İrəvan Ermənistan vətəndaşları bunu gec-tez anlayacaqlar. O əlavə edib.